Qabiliyyət imtahanı nəticələrini öyrənmək üçün Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsinə daxil oluruq. Və aşağı hissədən qabiliyyət imtahanının buraxılış vərəqəsi. Yəni fikir versəz, bu ancaq 14, 15, 61 və 62 nömrəli komissiyalar üzrə qabiliyyət imtahanlarına nəticələrinə baxmaq olar. Uşaqların sayının çoxluğu və eyni zamanda pandemiya şəraiti olduğuna görə uşaqlar mərhələli şəkildə imtahanlara çağırılır və onların qabiliyyətləri yoxlanılır. Və biz daxil ol düyməsini sıxaraq istifadəçi adı, yəni finkod və paralelimizi daxil edərək nəticəyə baxa bilərik. Məlumatları daxil etdikdən sonra daxil ol düyməsini sıxırıq. Və fikir versəz, burada imtahanın nəticəsi 61 və 62 nömrəli komissiyalarda imtahan nəticəsi məqbul və qeyri-məqbul olaraq qiymətləndirilir. Məqbul imtahandan keçmiş sayılır, qeyri-məqbul isə keçməmiş sayılır. Və bir şey də nəzərdə çatdırım ki, Dövlət İmtahan Mərkəzi tərəfindən iyun ayının 21-25 tarixi ərzində idman istiqaməti üzrə, yəni 61, 62, 78, 79 və 84, 85 nömrəli komissiyalardan qeydiyyatdan keçə bilərsiniz. Yəni, belə bir fürsət yaradılıbdır. Və kimlər iştirak edə bilər, orada qeyd olunubdur. Və siz burada 61, 62 yəni, komissiyalardan və eyni qeydiyyatın digər komissiyalardan keçmək üçün qabiliyyət imtahanlarına daxil olursunuz. Burada düzdür, qeyd olunub idman istiqaməti üzrə qabiliyyət müddəti bitmişdi imtahan tarixi. Lakin siz buradan daxil olaraq istifadəçi adı və finkod paralelinizi daxil edərək qeyd etdiyim ixtisasları üzrə qabiliyyət imtahanından qeydini kəsə bilərsiniz. Hər hansı probleminiz yaransa aşağıda şərh bölməsində qeyd edə bilərsiniz. Sualları cavablandıracağam.